Ermənistanın baş naziri Nikol Paşinyan istifa vermək qərarına gəlib. Bu barədə Ermənistan kivləri məlumat yayıb. Azərbaycanın anklavlarla bağlı tələbləri o qədər güclənib ki, Paşinyan müvəqqəti hakimiyyətdən getməyə qərar verib. Bununla da özünü və hökumətini xilas etməyi düşünür deyə mənbə yazır. Məlumatda həmçinin qeyd olunur ki, Ermənistanda növbədən kənar parlament seçkisi sentyabrın 10-unda keçirilməlidir. Qeyd edək ki, Ermənistanın baş naziri Nikol Paşinyanın sentyabrda növbədən kənar parlament seçkiləri keçirmək qərarına gəlməsi ilə bağlı məlumat təqzib olunub. Bu barədə Ermənistanın Baqramyan 26 Telegram kanalı məlumat yayıb. Kanal sensasiyalı məlumatın 1 aprel zarafatı olduğunu yazıb. Həmçinin bildirib ki, bu zarafatı Azərbaycan mediası ciddi sahib manşetə daşıyıb.